Salam, bugünkü videoda Legia Varşava'nın Dinamo Zagreb karşısındaki Skadar Mahsın posterini birlikte hazırlayacağız. Bildiğiniz gibi millimizin özü Mahrem ve Legia Varşava'da çıkış edilir. Yani bunu sayfada paylaşmanızı bize lazım olsa, əvvəlcə mahirli şəkildən lazım olsa, onları background proqramında kəsmişəm. Ona görə də burada vaxt edilmək. Dinamo Zagreb'in Legia Varşava'nın və UEFA Şampionlar Ligasının qolları lazım olsa. İlk öncə fontu proqramına girik. Burada qara font üzərində Mahir'in forma nömrəsini yazırıq. Forma nömrəsi 11. Bunu soxaltdıqdan sonra ağ fonu da götürə bilərik. Amma ki, mən pozisiyalar rəng götürəcəm ki, başqa rənglərdə də işləməyə bilərsiniz. Ağ fon sadədir. Ona görə də biraz pozisiyaları rəng götürdüm. Bunu background proqramda kəsdiyindən sonra sarta kestik. Adətən aşağıdakı rəqəmlərdən ikini seçin ki, kənardakı xətlər çox da görünməsin, özü çarpan olmasın. Sonra fixart proqramını açırıq, yenə də keyfiyyətli bir şəklin üzərində işləyəcəyik. Şəkili götürdüyündən sonra Instagram maksimum ölçüləri olan portreyni seçirik ki, üçləndə bizə ölçü problemi yaşatmasın. Sonra kəsdiyimiz həmin 11 nömrəni bura əlavə edirik. Yəni, arxa fonu falan məsələsi yoxdur. Burada rəng seçmək üçün ilk öncə 11 nömrəni əlavə etdik. Buradan 11 nömrənin rəngini götürdüyündən sonra bunu arxa fona kvadrat şəklində yapışdırırıq. Sonra Mahir Emre'nin öz şəklini əlavə edəcəyik. Biraz üzərində iş aparmaq lazımdır. Məsələn, aşağı hissələri kəsmək lazımdır. Aşağı hissələrini kəsdiyindən sonra həmin 11 nömrəni təkrar onun üzərinə əlavə edirik. Biraz kəsək, çox uzundur. Bunu əlavə etdiyindən sonra Mahir'in öz şəklini burada öz şəkli var. Aşağıda da öz kölgəsini belə bir dairə ilə göstərir. Bunu kiçiltmirəm, bunu yığzamlaşdırıram. Burasına diqqət etmək lazımdır. Sonra getdikcə kiçildirəm. Və bunu şəklin aşağı hissəsinə verib, biraz da ki faizini azaldıram. 78-80%. Sonra şəklin üzərində dediyimiz vurğuları yerləşdiririk. Children are starving and their houses were destroyed.
Dört çanarda olabilir ki gördüğün çanarındaki kvadratları görsün. Ona göre de onu tam arkaya elemek lazımdı. Yəqin ki arka fon tam A deyil, biraz farklı rəngdir. İndi sol qara kvadrat kişi itəcək. Bu biraz yukarıda çok boş kaldı. Ama böyle biraz kesmeye lazımdır. Bunu sadece şeyler bulmaya dikkat etmeye lazımdır. Özel logo için boş yer bırakacağım orada. Daha sonra Seyfan logosu ama veririm. Səhvəm ordusunu əmal etdiyidən sonra tarix olan işləri qalır, onlarda cürək hazırlayır. Ən sonra da bayraqları qoyacağım, çünki mahir ola bilər ki, bu səhvəsində paylaşsın. Onun görə də həm Polşa, həm də Azərbaycanın zaten bir etmək lazımdır. Yeniden bunu Pixar programına qaytarırıq. Buradan tam sıfır edək. Fontudan götürdüyümüz şəkli əmələ edirik. Buradan Azərbaycan arabanda ki, köşe bayrağını ələ edəcək. Bayağı da dediğim kimi. Olsun, en yanlısını dikkat edin, en yakışısı da tüm içine ölçüsünü götürür. Yani ki boşan ölçüsü üstünde bu noktası istiyorlar da. Şəkil tam hazırdır. Bugünkü işimiz bu qədər. Videonu bəyənməyi və səhifəyə abunə olmağı unutmayın.